Vüqar sən də Grand Prix olmayacaqsan da, Grand Prix-də olmamısan desən. Grand Prix-də olmamısan, yox. Bu ilk Grand Prix-sidir mehmanın. Ümumiyyətlə Grand Prix-də iştirak etmək istəyərdin. Təklif olsun, niyə vuruşmuyorum? Əlbəttə ki. Təklifə baxır da. Ya inanmıram da biz misalda kimsə atqaz eləyər. Yəni yaxşı Yox, mən heç kimi inanmıram. Ya hamı qəbul edər onu. Grand Prix-ni. Günü 3 döyüş, günə 5 döyüşdə olsa hamısı qəbul edəcək onu. Yəni heç kim bizdə atqaz eləməz onu. Yaxşı, Grand Prix-də maksimum neçə döyüş olur ki? 3-dən yuxarı olur ki, 4-5 olur. Məncə 3 döyüş maksimum. Emma'da olmur o şey belə 2-3 dənə, maksimum 2 dənə ola bilər. Arası red. MMA-da. Ancaq bu sən dediyin əl ayaqda olur da, yəni biraz MMA-da məncə biraz daha ağır olur da, yəni. Emma'da o biraz çətindir o üçün çünki yarımkay bunlar boks əlcəyinə başlasalar. Ha, sizdə boks əlci olacaq. Boks yəni yarım olmayacaq da, yəni MMA da. Boksun prosta ki biraz şeyə də, biraz balaca şeyə də. Balaca olmasa amma kaskası, şitkisiz 3 raund. Bu sənin üçün həm də yeni bir vızıvdır. Yəni bu sənin üçün həqiqətən çox maraqlı bir